ədəm və şərəfli tarixə malik Azərbaycan xalqı öz azadlıq və istiqlaləti uğrunda əsrlərlə mübarizə aparmış. Onun naminə minlərlə oğul və qızını qurban vermişdir. Azərbaycan xalqının igid qollarından Cavanşirin, Babəkənin kör oğlunun yadellı işğalçılara qarşı mübarizəsi tarixi keçmişimizdirsə, bu günümüzün qəhrəmanlıq tarixini bəzəyən oğul və qızlarımız isə son dövrlərin Qarabağ savaşının qəhrəmanlarıdır ölümləri ilə ölümsüzlüyə qovuşan şəhidlərdir. Müharibədə döyüş də var, şəhidlik də. Ancaq vətənə görə döyüşmək lazımdır. General-mayor Polad Təşimov, parkovnik İlqar Mirzayev, mübariz İbrahimov, Fərid Əhmədov, parkovnik leytenant Raqıb Orca kim oğullarımız şəhidliyi özlər seçmişdi, vətən üçün seçmişdi. Xidmətdə olan əsgərlərə, çağırışçılara məsiyyət kimi seçmişdi. Onların şəhidliyi əskərlərə nümunədir. Belə qəhrəmanlarımızdan biri də ölümü ilə ölümsüzlüyə qovuşan Polad Həşimovdur. Gənc yaşında ən ali rütbəyə qovuşan generalımızdır. Vətən sevgisi ruhuna o qədər hopmuşdu ki, qalbi Vətən adlı müqəddəs bir hisslə döyünürdü. Uşaqlıqdan vətəni olan sevgisi onun hərcə olmağa sövq etdi. O əskərinə ata, döyüş yoldaşılarına qardaş idi. Ruhuna hopmuşdu millət sevgisi. Uşaqlıqdan böyüyə hamda bu al insana qarşı sevgi yaratmışdı. Ölümü ilə tarixə öz adını yazan, bölümsüzlük zirvəsinə çatan, qəlbimizi fəth edən Polad Təşimov. Hamı sizə oxşamaq, Polad kimi qəhrəman olmaq istəyir. Sizdən söhbət açıldıqca intiqamımızı alacaq deyə söz verdi gənclik. Jisminizi bizdən alan ölüm ruhunuzu bizdən ayıra bilmədi. Sizin ruhunuzu xaq sevkisi Milla sevgisi sardı, sarmaladı. Siz şahid oldunuz, hər kəs sizdən danışdı. Xoş xatirələrlə sizi andılar. Bu xatirələri oxuduqca, dinlədikcə mükəmməl bir insan, əməli, əqidəsi düz bir vətən aşıqını. Sözün əsl mənasında bir vətəndaşımızı itirdiyimizi dərk etdik. Ölüm sevinməsin qoy. Ömrünü vermir bada el qədrini canından daha əziz bilənlər. Şirin bir xatirə tək qalacaqdır dünyada. Sevərək yaşayanlar, sevilərək ölənlər.